Mən Paşinyanı qova bir oğul kimi həmişə ondan narazı idim. Ama inanmazdım bu ağırdan gələ çıxıram. Bak bu cürə. Mən ona heç vaxt ata gözündə baxmamışam. Həmişə ona mamın əri kimi baxmışam. Çünki o mənə yaxşı ata bəlkə də ola bilərdi. İndi deyir son danışığımdır. Bilmək olmaz. Bilmək olmaz hələ bəlkə soxum başını yedim. Deməli belə yadınızdadır o vaxtı mən Şuşada Cıdır düzündə yeyib içib yallı gedəndə bu Azərbaycanlara ləzzət eləməmişdi. Keçən dəfə də baxıram Şuşada Azərbaycanlılar atəşfəşanlıq eləyir. Bax onda da mənə ləzzət eləmədi. İnanın orada çox xəcalət çəkdim, öldüm, yerə girdim. Demək olar ki, cəhənnəmə getdim. Görbəcör oldum. İndi məni lağa qoyursunuz, amma vaxt gələcək deyəsiniz, Zəngəzur var idi, Paşinyan var idi. Yox oldular, getdilər. Haradadılar, hara getdilər, yoxa çıxdılar. Bir erməni atalar misalımız var, eşitmişsiniz de, deyir, palaza bürün, ay uzun burun. İndi lağılı çıxmasın deyə, dada atəşfəşanlıqdan sonra Stepana kert, oldu Stepana smert. Bilirsiniz de bunu, elə də oldu. Az yox, əvvəl istədim, vaksin vurdum, yəm qorxurdum, ölüm eləyərəm. Sonra götürdüm, yığdım Putinə ki, belə-belə vaksin vurdurum, vurdum, yom. Dedi, tutalım hamı vaksin vurdu, öldü. Sən bu dünyada bayquş kimi yaşayasan, onu... Uje utro, glaza ne otkrivaetsa, maşallah oğlu, начинается и трансляция меня, что надо сделать?